Bakının Şağan kəndinə gəlmişik, amma gedəcəyimiz yerə çata bilmirik. Buna səbəb isə yağan yağış nəticəsində yolların su basmasıdır. Sakinlər isə deyir ki, hər il bu mənzərə baş verir. Yağışlı bir gecənin sonunda Şağanlı sakinlər səhəri bu mənzərə ilə açıblar. Yolla hərəkət etmək üçün insanlar sözün əsl mənasında əl-ayağını çırmalamalı olublar. Suyun səviyyəsi o qədər yüksək olub ki, avtomobillə də rahat keçmək mümkün olmayıb. Bəzi insanlar hətta evdən çölə çıxa bilmirlər. Su belə yığılır 4 ildir, 3 ildir. Nə o yana keçmək olur, nə bu yana keçmək olur. Bütün yağışın suları gəlir bura. Uşaqlar ayaqları su içində. Heç olmasa bu xəstəyə lazım gələndə bu təcili yardım maşını gələ bilsin. Günlərlə mən Fövqəladə Hallar Nazirinə zəng eləmişəm. Bir dəfə də onlar gəlib bizə çörək alıb veriblər. Çünki çörəyə çıxa bilmirik. Və yaxud tanış buradan keçəndə çörək buradan setkada pul sallamışıq, onlar bizə çörək alıb veriblər bizə. Yeraltı sular üçün balaca bir yer var ki, kanalizasiya çox dar bir vəziyyətdədir. O kanalizasiya çatdırmır bu yerləri. Bu gölməçələr piyadaların və maşınların hərəkətinə mani olur. Onlar ayaqyalın suyun ortası ilə keçməyə məcbur olurlar. Çəkiliş zamanı hadisə yerinə Azərsu Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları gəldi və kanalizasiya qapaqlarını açıb təmizləməyə başladılar. Həmin ərazidə mərkəzləşdirilmiş kanalizasiya infrastrukturu mövcud deyil. Biz həmin ərazilərdə xətlərin təmizlənməsi, müəyyən xidmət işlərinin görülməsini həyata keçirdik və bu məsələ də bizim baş planımızda öz əksini tapıb və gələcəkdə hökumət tərəfindən layihə təsdiqlənəcəyi təqdirdə həmin ərazidə yeni infrastrukturun yaradılması və yaranan həm yağış, həm tullan suların tam kənarlaşdırılması planlaşdırılır ki, bu da su basma hallarına bir dəfəlik son qoyacaq. Payız fəsli olsa da Bakıya hələ ki şiddətli yağışlar yağmayıb. Ən kiçik yağışda belə problemlər yaranırsa, deməli qışa daha ciddi hazır olmaq lazımdır. Əkbər Allahverdi, Ceyhun Tarverdiyev, ATV Səhər.